Sözün düzü biraz gözlənilməz oldu. Nəzərə alsaq ki, Samir Abbasov tez-tez sevirdi demək ki, mənə 5-10 hücumçu təklif olunur, lakin mən bəyənmirəmsə bunu gətirib ehtiyat oyunçular skamyasında oturtmaq istəmirəm. Bu alqışa layiq ifadələr idi. İndiki məqamda yeni transferin nə dərəcədə effektiv olacağını indidən möhür vurub demək çox çətindir. Ancaq bir fakt var ki, bu gözdən qaça bilməz. Müqavilə 6 aylıqdır. Hı-hı. Bu da ondan xəbər verir ki, Neftçi hücumçuya güvənmir. Yəni güvənsəydi, daha uzun müddətli anlaşma imza atılardı. Yəni gəl sübut elə özünü bu 6 ay ərzində icarədə oynayırsansa, bundan sonra futbolçunu tam hüquqlarını əldə eləmək müzakirəsi də ola bilər və s. Yəni bu, mən sözün düzü bu dəqiqə bilmirəm ki, onun müqaviləsi CSKA ilə hansı müddətdədir, Balqaristan klubu ilə ola bilər ki, mövsümün sonu onun anlaşması başa çatır və bu səbəbdən hüquq Neftçidədir ki, adı şərt olaraq icarədir. Uh-huh. Belə baxanda artıq bu icarə sayılmır onda, əgər hüquq Neftçidədirsə. Sadəcə 6 aylıq müqavilə yenə də həmin anlama gəlir ki, Neftçi güvənmir bu forvardı tam almağa. Və ya... Əslində düz deyilir. Yəni, hələ... Sirli qutudur da, yəni bu hər nə qədər görüntüləri olsa da... Statistika onun xeyrinə deyil. Statistika xeyrinə deyil. Balqaristan çempionatının səviyyəsi yəni Azərbaycandan yumuşaqdır, səviyyə üstün deyil. Bu baxımdan təbii ki, nə dərəcədə effektiv olacağına dair pozitiv indidən fikir söyləmək qeyri-mümkündür. Özünü necə göstərəcək, necə adaptasiya olacaq. Bir onu bilirəm, taran tipli hücumçudur. Ancaq yəni o solaxaydı. Mən Samir Abbasova belə bir sual vermişdim. Yadıma gəlirsə elə canlı efirdə idi sizin verilişdə. Türk Hava Yolları'nın bazasında. Taran tipli hücumçunu istəmirəm. Yox, o biraz başqa şeydir. Dedi ki, indiki məqamda mən ümumiyyətlə hücumçu istəyirəm, çünki tapa bilmirik. Fərqi yoxdur. Deyir. O, taran olsun. Yaxud texnikalı olsun. Yəni, fakt, bir süz hal-hazırda, bəli, Mirabdulladan tam fərqli bir forward gəlir. Gəlib artıq Neftçiyə, yəni dəstxəttin deyirəm. Və indi sizin göstərdiyiniz kadrlardan görünən budur ki, cərmə meydançasında hərəkətliliyi çox sevir. Biraz gecikib, fikrimcə, yəni bir qədər gecikib, ələ xüsusda. Yəni Qarabağla oyunda meydanda olsaydı, hə, bax, o baxımdan nəzərdə tuturam ki, yəni meydanda olmasın, hətta ehtiyat oyunçular skamyasında olsa da rəqib baş məşqçiyə daim düşünməyi vadar eləyəcək ki, istənilən anda bu forward. Və eyni zamanda Zirə ilə maçda biz nəyin şahidi olduq? Hər iki görüşdə Samir Abbasov yalnız bir dəyişiklik etdi. Yox, arxaya baxırdı. Skamiyada... Ona qədər ehtiyat oyunçu olsa da yalnız birindən istifadə etdi. Yəni bu da məntiqdir. Yəni sözünə qüvvət, həqiqətən razıyam. Yəni çevrilib baxsa ki, bizim yeni hücumçumuz var. İstər-istəməz hardasa müdaxilə eləyə bilər. Bəli, amma indiki məqamda bilmirəm, yenə də təbii ki, hər bir transferə biz xeyirli olsun deyirik. İndidən qəti fikir bildirmək olmur. Onun üstünlüyü meydanda görünməlidir. O... Hələ ki, gördüyümüzü deyirəm, gördüyümüz əsas. Bəli, yəni dil problemi yoxdursa da yenə də digər problem var ki, komanda ilə anlaşmaq üçün bunun zamanı olmayacaq. Birbaşa gəmidən bayrama keçməli olacaq. Yəni bu baxımdan düşünürəm ki, çox çətindir ki, çempionatın gedişatında kollektivə qoşulasan, təlim məşq toplanışı keçməyəsən kollektivinə və gəlib orada 6 ay ərzində, indi 6 ay da şərt idi, çünki mayda çempionat bitir. Başqa bir tərəfdən də üstün cəhəti nədir? Oynayan futbolçudur. Praktikadan körlük çəkmir. Razıyam. Yəni, o tərəfdən? Hə, ancaq indi bu kollektivə uyğunlaşması... O da var. Mən Mirabdullanı sıradan nəyə görə silmək istəmirəm? Belə baxanda Mirabdulla da topla təchiz olunanda yetərincə təhlükəlidir. İndi o da var ki, həmin o yarım müdafiəçiləri necə sıradan çıxarmağı, indi Laval meydanda yox idi. Hər halda yəni Neftçinin, deyək, ikinci eşelonunu, hücumu quran figurlarını necə zərərsizləşdirməyin yolunu Zirə əyani sübut elədi iki oyunda. Yəni, bu baxımdan biz forward həmişə asılıdır. Ola bilər ki, doğrudan da parlaq forwarddır. Ancaq bunu oynatmaq lazımdır. Oynatmaq lazımdır. Təmin eləməyəndən sonra topla məcbur olur meydanın dərinliyinə topu qayıdır. Topu verəsən ki, vursun da. Yəni top olmayandan sonra ya gərə elə hücumçu ola ki, fövqal təbii, yəni Şevçenka mərkəzdən özü götürsün, hal-hala da getsin, vursun. Hə, elə hücumçunun da Azərbaycan çempionatına gəlməsi
Çox nadir hallarda baş verə bilər. Mən də inanmıram ki, elə forward Balqarstan da itib batar. Məcbur olur meydanın dərinliyinə topu qayıdır. Topu verəsən ki, vursun da. Yəni top olmayandan sonra. Ya gərək elə hücumçu ola ki, Şevçenko. Fövqal təbii, yəni Şevçenko mərkəzdən özü götürsün, götürsün aldan ala da getsin vursun. Hə, elə hücumçunun da Azərbaycan çempionatına gəlməsi çox nadir hallarda baş verə bilər. Mən də inanmıram ki, elə forward Balqarstan da itib batar. Az danışan futbolçudur. Bəlkə də dünən bəzi belə deyək, siyasi səhvlərə yol verməmək baxımından az danışmağa üstünlük verdi. Amma bir fikri belə deyək, günün manşetində çevrilib xəbər saytlarına. Neftçinin yeni transferi çempion olacaqlarını hesab edir. Bu çox iddialı açıqlamadır. Turnir cədvəlinə baxıb, xal fərqini görüb, hesab edib ki, mən gəlincə Neftçi 2 xallıq fərqi 1 xallıq üstünlüyə çevirər. Ən azı gələnə kimi Qarabağa da uduzmayacaq. Bunu da düşünürüm. 1 xallıq üstünlüyə çevirər. Mən gələndən sonra da elə işlər rəvan gedirsə çempion olarıq. Həm də ki, nə deyilsin, deyilsin ki, ikinci yerə də Allah xeyir versin. Bir o indidən top tüfəngə tutdular. O baxımdan, yəni, əlbəttə diplomatik cavab düzgün elə də olmalıdır ki, qızıl medala şansı varsa sona qədər o mübarizəni aparmaq lazımdır. Onun özünün çıxış elədiyi komandanın da zəngin tarixi var. Mən uşaq idim onda. CSKA, o vaxt adı CSKA Septevrisko Znamiya idi. Yəni, umuramsa, bir dəfə hətta Çempionlar Kubok adlanan yarışın 4-də 1 finalına çıxıb o komanda.